Dövlət sərhəd xidmətinin sərhəd qoşunlarının 3 hərbi qulluqçusunu qətlə yetirən şəxs saxlanılıb. Bu barədə Baş Prokurorluğun mətbuat xidmətindən məlumat verilib. Qeyd olunur ki, yanvarın 2-si saat 18:00 radələrində Dövlət sərhəd xidmətinin sərhəd qoşunlarının müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçusu Kiçik Çavuş əvəzli İlxan Məhəmmədoğlu naməlum səbəbdən öz xidməti silahından atəş açmaqla xidmət etdiyi sərhəd zastavasının hərbi qulluqçuları Baş leytinant İsmailov Yusif İsmailoğlunu, Kiçik Gizir Cəlilzadə Amil Fuaroğlunu və Kiçik Gizir İbrahimov Rafael Natiqoğlunu qəsdən öldürüb. Daha sonra isə silahını ataraq hadisə yerindən qaçıb. Həyata keçirilmiş əməliyyat axtarış tədbirləri nəticəsində İlxan Əvəzli 3 yanvar 2022-ci il tarix saat 00:30 radələrində Laçın rayonunun Malxələf kəndi ərazisində aşkar olmaraq şübhəli şəxs qismində saxlanılıb. Cinayət işi Baş Prokurorluğun rəhbərliyi tərəfindən xüsusi nəzarətə götürülməklə istintaqın davam etdirilməsi Hərbi Prokurorluğun istintaq idarəsinə həvalə olunub. Hazırda hadisənin təfərrüatlarının müəyyən edilməsi istiqamətində intensiv istintaq hərəkətləri davam etdirilir. İstintaqın gedişi barədə əlavə məlumat veriləcək.